adım Fidandır. Yenə də xoş xəbərlərlə gəlmişəm. Məlumdur ki, həyata hər kəsin öz münasibəti var. Bəzilərinə elə gəlir ki, həyat onları yönəldir. Bəzilərinə isə elə gəlir ki, həyatlarını elə onlar özləri yönəldirlər. Mən ikincilərin tərəfindəyəm. Məncə həyat insanın təxəyyür gücündən rəng alır. Yeri gəlmişkən rənglər haqqında. Belə bir xəbər gördüm. 100 yaşlarını qeyd edən iki əkiz bacı, Maria və Paula, öz yubileylərində qonaqlarının qarşısına al əlvan libaslarla çıxıblar. Nəticə isə bax belə bir fotosesiya. Siz bir geyimlərdəki rənglərə baxın. Adamın ürəyi açılır. Bacıların dediyinə görə, onlar bu geyimləri ilə əslində bir mesaj vermək istəyirlər. Həyatı bütün rəngləri ilə dolğun yaşamaq lazımdır. Bəlkə elə bilirsiniz, bu nənələrin həyatında heç boz, sönük rənglər olmayıb. Əlbəttə olub. Müsahibələrindən bəlli olur ki, onlar həyatda çox ağır imtihanlardan keçiblər. Bununla belə əlvan rəngləri qoruyub saxlaya biliblər. Bax, buna deyərlər, 100 yaşa, gözəl yaşa. Dolğun yaşamaq üçün həyatda ilk növbədə öz yerini tapmalısan. Elə bilirsiniz, asandır. Yox, insanın çox vaxt köməyə, məsləhətə ehtiyacı olur. Bəs kim verəcək bizə bu məsləhəti? Həm də bu məsləhət valideynləri verdiyi ibrətamiz yox, işgüzar olsun, işə yarasın. Bu sualın cavabını axtaranlar çoxdur. Biz isə bu sualın cavabını biləni tapdıq. Həm də bu adam çox cavan imiş. 21 yaşlı elçinin təklif etdiyi layihədən danışım sizə. Təqribən 2 həftə öncə Gənclik İntellektual İnkişaf Mərhələsi adlı layihəni başlatdıq. Layihənin məqsədi Bakıdan seçilən potensiallı gəncləri təlimləndirərək regionlara getmək. Xüsusən də uzqar regionlara gedərək oradakı 8-11-ci sinif şagirdləri ilə təhsil, kariyera və sahibkarlıq mövzuları haqqında müzakirələr aparmaq idi. Elçinin bu layihəsinə dəstək verən Yeni Yol İctimai Birliyi oldu. Təlimlər keçirilməmişdən öncə bizim təlimçi qismində gedən gənclər üçün Rəşad Bayramov və Toğrul Əkbər tərəfindən təlimlər keçirildi. Daha sonra həmin gün sabahsı biz yola çıxdıq. Astara rayonunun iki ucqar bölgəsinə getdik. İnşallah növbəti dəfə biz artıq bir deyil, üç regiona gedəcəyik. Orada təlimləri mümkün qədər qeyri-standart şəkildə keçməyə çalışdıq. Standart sinif otağından çıxmışdıq çölə və çəmənlikdə təlimimizi keçmişdik, belə deyək. Bu layihənin davamlı olması üçün çalışırıq və inşallah növbəti aylarda Geyim 2 layihəsinin icrasına başlayacaq. Öyrənməkdə gözəl, xeyirli əyləncə var. Yeni yolla elçinin gördüyü iş, cavanlara doğru istiqamət vermək üçün açılmış bir yeni yoldur və böyük miqyasda dəstəkləməyə layiq bir təşəbbüsdür. Sizə indi elə bir sevinç göstərim ki, sizi göyün düz 7-ci qatına qaldırsın. Parti. Bu sevincin özü elə təxminən oralardadır. Buna hər adam ürək eləməz. Ata öz 4 yaşında qızını akrobatik təyyarəyə mindirir. Və bütün məlum trükları öz körpəsinə nümayiş etdirir. Reaksiyaya baxın. Doğrudan da qorxular yaş artdıqca çoxalır. Təhlükəni, qorxunu dəf etmək üçün yenə də pozitivə köklənmək lazımdır. Anda!
sadəcə söz deyil. Bu fikrin həqiqi olduğunu göstərən nümunələr də mövcuddur. Belə bir gerçək əhvalat. Bir yaşlı qadın, Nonni, tutulur xərçəng xəstəliyinə. Müalicələr bir nəticə vermir. Amma xəstənin ruhdan düşdüyünü görən yaxınlar, həkimin verə bilmədiyi bir əlacı tapırlar. Nonninin dərmanı nəvəsi Scout olur. 4 yaşındakı Scout dünyada tanınan güclü və məşhur qadınların rəsimlərini tapır və fotosessiyaya başlayır. Layihə o qədər müsbət təsir edir ki, Nonninin halında dönüş əmələ gəlir. Bu şəkilləri isə artıq birlikdə çəkdirirlər. Bu nə intensiv terapiyadır, nə də kimya terapiyadır. Bu, xoş əhval terapiyasıdır. Bugünlük bu qədər. Bu mərhəmət dolayıda verdiyim xəbərlər bir növ rəmzi xarakterdaşıdır əslində. Deməli, xoş əməllərin təşəbbüskarı elə özümüz də ola bilərik. Həm xeyir əməl edənlərdən, həm də onları eşidənlərdən olasınız. Yəni, xoş xəbər olun.